Belə, axşamınız xeyir olsun bir daha dostlar. Hoş gördük sizi. Forumumuzun növbəti günüdür. Bugünkü qonağımız Nuriyə Quliyevadır. Peşəkar Psixologiya Mərkəzinin rəhbəri, eyni zamanda klinik psixoloq. Mövzumuz isə uşaqlardakı qorxular və onların korreksiyasıdır. Hoş gördük sizi Nuriyə xanım. Buyurun, sözü verirəm sizə. Axşamınız xeyir. Hoş Axşamınız xeyir. geldiniz. Herkesi salamlayıram. İnşallah bu günleri de herkese faydalı bir webinar olar. Mən qorxular ve onların korreksiyası hakkında danışacağım. Bir dakika paylaşımımı edeyim. Paylaşımım yəqin ki görünür. Bəli, görünür Nuriyə xanım. Uşaq qorxuları ve onların aradan qaldırılması haqqında danışacağım. Qorxu, bəli. Buyurun, buyurun, siz devam edin. Uşaqların görünən ve Nuriyə xanım, zəhmət olmasa siz özünüzü bir daha səsinizi açın, xahiş edirəm. Aha, çok sağ olun, teşekkür ederim. Bütün sesleri bağladım ki bize maneçilik olmasın. Buyurun. Aynen. Uşaq qorxuları ve onların aradan kaldırılması hakkında danışacağım. Qorxu ümumiyyətlə uşaqları görünən ve görünmeyen tehlikelere verdiği bir təbii reaksiyadır. Onun en esas xüsusiyyəti odur ki, o ani ve gözlənilməz bir vəziyyətlə bağlı ortaya çıxa bilir. Bu cümlemde təhlükə sözünə diqqət yetirək. Yəqin ki, buna birazdan çalışacağım, qayıdım. Qorxunun bir neçə səbəbi var. Mən daha doğrusu çoxdur səbəbləri. Mən bəzilərini ən çox təcrübəmdən ən çox rast gəldiklərimi qeyd eləmişəm burada. Travmatik təcrübə, yəni tutaq ki, kimsə liftə qalması, hücum, hər hansı bir heyvanın hücum etməsi, bunlar ola bilər və ya buna həm özünə baş, öz başına gəlmiş ola bilər, həm də bir başqasının danışdığı bir təcrübə ola bilər. Doğru olmayan nümunə, valideynlərin nədəsə qorxması, tutaq ki, valideyn ana uşağın yanında televizorda bir ilan görürsə və ani qışqırırsa, buna reaksiya verirsə və ya hörümçək, böcək görürsə, buna qışqırırsa, təbii ki, uşaq bunun qorxulu bir predmet olduğunu qəbul edəcəkdir. Əgər hörümçəkdən qorxmadısa uşaq, adi qəbul edirdisə, artıq bundan sonra qorxmağa da başlayacaq. Çünki onun mən hər zaman deyirəm, valideynlər biz, daha doğrusu uşaqların qəhrəmanlarıdır. Bizim də valideynlərimiz bizim üçün ən yaxşı nümunələrdir və orada da əgər görsək ki, bizim valideynimiz nədənsə qorxursa, bunu artıq bir təhlükə olaraq qəbul etmiş oluruq. Çox zaman bu belədir. Sonra uşağı qorxutmaq. Adətən valideynlər belə edirlər, uşaq yemək yemədikdə, və ya uşaq sözü qulağı asmadıqda, səs saldıqda, yatmaq istəmədikdə başlayırlar onlara nə iləsə hadi qorxu gəlməyə. Sən nə həkimə aparacağım, iynə vuracaq, yolda səs salsan, bax metroda sakit dur, polis gəlib səni tutacaqdır və ya bir heç birimizin tanınmadığı amma məşhur Xoxan ifadəsi var, hər zaman bunu deyirəm. Bilmiriyor kimdir, nədir, necədir. Əslində yoxdur. Valideynlərin yəqin ki, uşaqları biraz limitləmək üçün istifadə etdiyi bir metoddur. Amma ki, inanın ki, o qədər bununla bağlı müraciət edib şikayət edən valideynlər var ki, hə, biz bunu etdik, nənə gilə getdi, uşaq yemək yeməmişdi, nənə dedi, Xoxan gəlib sənə payı yiyəcək, ya da Xoxan səni aparacaq, deyə uşağı qorxuduq və ondan sonra artıq uşaq psixologa ehtiyac duyub, yəni uşağın məcbur olublar artıq psixologa gətirməyə. Cizgi film, oyunlar son dövrlərdə ən çox təsir edən, deyərdim ki, bunlardır, yəni uşaqları və yeni yetişmələrə. Ən çox mənfi təsir göstərən bu nümunələrdir. Cizgi film qəhrəmanları, qeyri-adi varlıqlar və s. Bunlar və ya klonun çox uşaq gəlir son dövrlərdə klondan qorxurlar. Buna aid hətta film var. O filmi izlədikdən sonra uşaqlar qorxmağa başlayıblar. Əslində isə klon bizi şənləndirən, güldürən əyləncəli bir şəxsdir. Adi bir insan sadəcə olmayə kostyum geyindir. Daha sonra yaşına uyğun olmayan məlumat. Bu səbəb üzərində durmaq istəyirəm, nə görəm. Çünki indi
dinlə bağlı mövzular ailələrdə çox aktualdır. Dini inanclarla bağlı və ya artıq uşaqlar böyüyür, texnologiya dövrüdür, onlar yalnız bizdən öyrənmirlər və onların dərsində cinsi mövzuda olan yaşlarına uyğun olmayan hər hansı bir video və ya məlumat və ya yazı, xəbər və s. çıxa bilər. Bunlar da əgər yaşa uyğun olmadıqda həm dini mövzular, həm də cinsi tərbiyə ilə bağlı bizim hətta söhbət edəcəyimiz mövzular belə uşağın yaşına uyğun olmayan şəkildə verildikdə uşaqda qorxulara səbəb ola bilər, gətirib çıxara bilər. Yəni tutaq ki, dini mövzular nə ola bilər? Biz bilirik ki, 12-13 yaşına kimi az yaşlılarda mücərrətlik tam olmur. Onlar konkretdirlər. Yəni mücərrət məfhumlar formalaşmayıb. Cəl və s. kimi ifadələr istifadə etsək, məfhumları istifadə etsək, onlar bu obrazları təsvir edin ki, öz təxəyyüllərinə uyğun şəkildə təsvir edəcəklər və biz bilmirik ki, hansı görünüşə salacaqlar onu, bəlkə də daha da dəhşətli bir formaya salacaqlar. Bu tərəfi var, yəni mücərrətli olmadığı üçün onlar yəni, konkret düşünürlər. Yılan desa yılan, ayı desa ayı, amma bəs ruh, bəs şeytan, bəs cin, yəni bunların obrazları olmadığı üçün onlara çox ağır gələ bilər və bundan sonra başlayırlar artıq qorxmağa. Və cinsi mövzularda da, misal üçün açır bir videomu, təəssüf ki, YouTube elə bir kanaldır ki, bir video siz qoyursunuz, ondan sonra digər təkliflər gəlir və ya qısa bir anons gəlir. Orada da uşağın yaşına uyğun olmayan bir video gəlsə və ona tıklasa və onu izləməyə başlasa, təbii ki, çox ağır fəsadlar olar ki, mən son dövrlərdə bununla bağlı çox hallara rast gəlirəm, aksesiyalara qədər gətirib çıxarır. Yaş dövrləri və qorxular, bəzi qorxular var ki, müəyyən yaş dövrlərində bunlar normal sayılır. 1-3 yaş dövründə ana ilə ünsiyyətin itməsindən qorxa bilər uşaq, tək qalmaqdan qorxa bilər. Kəskin səslər, kəskin yüksək səslər onlar qorxuda bilər, diksindirə bilər. Ağrı, iynədən qorxular da ola bilər və tibb işçiləri. Həmçinin yad insanlardan da bu yaş dövründə qorxular normal sayılır. 3-5 yaş dövründə artıq burada qaranlıq qorxusu, tək qalmaq qorxusu, qapalı məkan qorxuları ortaya çıxa bilər. Bunlar da normal sayılır. 5-7 yaş, daha doğrusu bundan əvvəl 3-5 yaşda həmçinin nağıllar olan dövrdür və bu dövrdə nağıl qəhrəmanları, cizgi film qəhrəmanlarından təsirlənə bilər uşaqlar. Ona görə əgər nağıl danışırsınızsa uşağınıza, onu emosional danışmanızın tərəfdarıyıq, amma tutaq ki, canavar gəldi deyib uşağa əl qolunuzla əllərinizi aqresiv şəkildə açmağınız, uşağın üzərinə yürməyiniz, bunlar doğru deyil. Uşaq artıq canavarı bir təhlükə kimi qəbul edir. Hətta biz bilirik ki, canavara evin içində rast gələ bilmərik. Bina evində xüsusən indi bu şəraitdə rast gələ bilmərik. Amma uşaq bu nağılların təsirinə canavar gələr, qapıdan çıxar, pəncərədən gələr deyə qorxular da yaşaya bilirlər. Ona görə bu emosionallığı edin, amma qədərində etməyə çalışın. 5-7 yaş dövrü, burada uşaqlar artıq öz valideynlərini dərk edirlərkən onları itirə bilərlər. Bununla bağlı qorxular ortaya çıxır. Yenə də uşaq nağıllarındakı təsvirlər, obyektlər, obrazlar, bunlar da qorxutucu gələ bilər uşağa. Xüsusən də biraz öncə dediyimiz kimi konkret obrazı olmayan məfhumlar. Tutaq ki, div, yaxşı ki, əslində indi onun bir obrazı var. Əgər o divi çəkməsəydilər, əminəm ki, uşaqlar o divi daha da dəhşətli təsvir edib, nağıl kitablarında təsvir olmanın daha dəhşətli formada qəbul edərdilər. 7-11 yaş bu təlim fəaliyyəti dövrüdür. Artıq uşaqlar məktəbə gedir. Dərsə gecikməkdən qorxu ola bilər, onlara söz gəlməyindən, danlamaqdan qorxu ola bilər,
səhv etmək, yəni tapşırıqları səhv icra edərəm, danlanaram, söz qəbul edərəm, bu kimi qorxular ola bilər bu yaş dövründə. 11-16 yaş dövrü yeniyetməlik dövrüdür. Burada daha çox fiziki dəyişikliklərdən qorxurlar. Həmçinin səhərdə bunu sizlə müzakirə etmişdik. Ünsiyyət bu dövrdə ən vacib amildir, tələbatdır. Əgər yeniyetmələr digərləri tərəfindən təcrid olunursa, tamamilə tək qalaram, heç kim mənə dost olmaz, tənhayam, yalnızam kimi düşüncələr yarana bilər. Yəni bu tək qalmaqdan qorxu yarana bilər, təcrid olunmaq qorxusu daha doğrusu tam belə ifadə edək. İlkin konsultasiyada formal olan bizim hissələr var. Şu an adını, soyadını, təvəllüdünü, tarixi, təvəllüdünü qeyd edirik, bugünkü tarixi qeyd edirik, kim dəyərləndirir. Dəyərləndirən şəxs, yəni sizin suallarınıza cavab verən şəxsdir. Valideyn mi gətirib, dayə mi gətirib, atam mı gətirib, nənəm gətirib, kim ki müraciət edibdir, onu qeyd edirik. Mütəxəssis də psixologumuzu qeyd edirik. Yəni buyurun, şikayətləriniz nədir deyə başlayırıq. Və bir çox suallar veririk, amma qorxularda ən çox, yəni sizin blankınızda əlavə olaraq qeyd etməli olduğunuz suallar bunlardır. Xarakterizə eləsinlər qorxuları, nə zamandan başlayıbdı? Ümumiyyətlə, hansı qorxular var? Yəni, o nədən qorxur? Nələrdən və ya qorxur? Bu nə zamandan başlayıbdı uşağınızda? Hansı hadisədən sonra ortaya çıxıbdı? Şiddətdir, nə dərəcədədir? Yəni, həddən artıq çox mu qorxur? Yoxsa sadəcə arada bir, sadəcə bir qorxusunu dilə gətirir? Bunları qeyd edirik. Sonra qorxduğu zaman uşağın reaksiyası necə olur? Burada hətta fizioloji reaksiyalar da qeyd edirik. Yəni tərləyir, qızarır, istilik gəlir, titriyir, səsi tutulur, nitqi tutulur, boğulur və s. Yəni, bütün bu əlamətləri qeyd edirik. Dili quruyur, damağı quruyur. Hətta belə ifadələrdir. Uşaqlar deyir ki, sanki dilim damağım quruyur. Uşaqların özlərindən də bulunsuz da soruşacaq. Və ya qorxduğu zaman qışqırır mı, ağlayır mı, sizin yanınıza mı qaçır və s. Bundan başqa, verdiyimiz digər sual, qorxulara təkan verən amillər nələrdir? Biz buna triggerlər deyirik, tətikləyicilər. Yəni, bu mühit ola bilər, tutaq ki, məni it tutubdu, bu hadisə baş veribdir, travmatik, səbəblərdən biri travmatik olan hadisədir. Məni it tutubdu və mənim üçün tətikləyici, trigger, it ola bilər, itin səsi ola bilər və ya hansı küçədə məni tutmuşdursa üstümə gəlmişdi həmin küçədən keçmək, yəni orada heç bir it olmasa belə o küçədən keçmək, o küçənin adını çəkmək, o küçəni uzaqdan görmək belə məndə bu qorxunun yaranmasına, narahatının yaranmasına gətirib çıxarırsa bu mənim üçün bir tətikləyicidir. Bunları qeyd edirsiniz. Çünki biz qorxuları işləyəndə təkcə qorxunu aradan qaldırdıq və ya travmatik situasiyanı işlədik, bitdi, olmur. O triggerləri də işləməliyik ki, yenidən ortaya çıxmasın. Ailə reaksiyaları necə olur? Tutaq ki, uşaq ağlayır, qışqırır, ailə nə deyir, onu qucaqlayır mı? Yoxsa ged otağında yat, bəs deyir ki, oğlansan, nədən qorxursan, hamımız evdəyik, sən otaqdan qaçıb gəlirsən yanıma kimi ifadələr işlədir. Yəni, ailə bütün reaksiyalarını qeyd edirsiniz. Elə ola bilər ki, məsələn, ana deyər ki, mən qucaqlayıram, amma uşağın atası deyir ki, göndər yatağına, geçsin, yatsın, sən ona ərköyən edirsən. Belə bunları da qeyd edirik. Uşaq harada və necə yatır, kimi nə yatır? Əgər uşaqda çox vaxt tək qalmaq ya da ki, qaranlıq qorxusu varsa bu sualı veririk. Tək mi yatır, qardaşı ilə, ya bacısı ilə mi yatır, valideynlə mi yatır? Bunları da suallar arasında qeyd edəcək. Qorxuların diaqnostikası. Bir metodika var. Mən ən çox istifadə elədiyim metodikalardan biri budur. Qorxular evi adlanır. İki dənə evimiz var, bir qırmızı ev, bir qara ev. Deməli, bir iki dəqiqə. Burada 3 yaşda uşağı, yuxarı uşaqlara tətbiq olunur. Bu testi mütləq
Uşaq sizə və mühitə uyğunlaşdıqdan sonra keçirdəcəksiniz və mütləq şəkildə uşağın yanında əyləşməlisiniz. Yəni, bir çox testi biz üzbəyiz əyləşərək icra edirik uşaqlarla. Amma ki, məhz bu testi edən zaman mütləq şəkildə uşaq sizə öyrəşməlidir. Həmin mühitə öyrəşməlidir, otağın üçün yad olmamalıdır, tanış olmalıdır. Və siz onun yanında oturmalısınız ki, o hər hansı bir narahatçılıq hiss etdikdə, sizin onun yanınızda, yaxın məsafənizdə olduğunu fərqinə varsın. Bir A4 vərəqi veririk və iki dənə ev çəkirik. Uşaqla birlikdə də çəkə bilərsiniz. Bir dənə qırmızı ev və bir dənə qara ev çəkirik. Sonra uşağa deyirik ki, mən sənə suallar verəcəm. Bu suallar, bu suallara sən bəli və ya xeyr olaraq cavab verəcəksən. Əgər bəli, bu qorxu məndə var desən, onu qırmızı evə yoxsa qara evə yerləşdirəcək, bunu qərarlaşdırmalısan. Qırmızı evimiz odur ki, burada az qorxduğun qorxuların olacaq. Amma qara ev odur ki, həddən artıq çox bu qorxu səni narahat edirsə, onları biz qara evdə ya şəkin çəkəcək, yadını yazacaq. Yəni, qırmızı ev az qorxduğun, qara ev çox qorxduğun qorxularını əks etdirir. Uşaq təlimatı anladı mı? Bunu bir daha soruşuruq. Qırmızı ev nədir, qara ev nədir, bura necə yerləşdirəcəyik, hansı qorxularımızı anladısa suallarımıza keçə bilərik. 31 sualımız var, mən hamısını oxumayacağım ki, vaxtımız çatmaz. Biz material göndərə bilirik, Yeganə xanım. Nuriyə xanım, siz bizə göndərsəz, bizdə Telegram qrupu var, ora göndərə bilərik xanım, yəni iştirakçılara. Göndərmək istəyirsiniz slaydları? Bəli, bəli, slaytı göndərərəm ya da testin özünü göndərərəm ki, mən burada hamısını oxuyub vaxt itirməyək. Çünki vaxt məhduddur. Yaxşı, mən sizdən götürərəm. Çox sağ olun. Aydın, çox sağ olun. Onda mən bir neçə sualı oxuyacağım. Yəni, birinci sual. Evdə tək qalmaqdan qorxursam, uşağı sualı veririk. Əgər deyirsə, bəli, qorxuram. Onda soruşurum. Bu qorxu hansı evə yerləşsin? Qarı evə? Yəni, çox qorxursansa qara evə yerləşdirəcəyik, yoxsa qırmızı evə. Çox qorxursa evdə tək qalmaqdan qara evə yerləşdiririk, az qorxursa qırmızı evə yerləşdiririk. Digər sual, kimsə və ya nə isə tərəfindən hücuma məruz qalacağından qorxursanmı? Burada ümumiyyətlə 31 sual var və 31 sual bir çox sahəni, hətta deyərdim ki, bütün sahələr demək olar ki, əhatə edibdir. Tək qalmaq qorxusu, qaranlıq qorxusu, ölüm qorxusu, kimsə tərəfindən cəzaya məruz qalmaq qorxusu, həkim qorxusu, peşələrlə bağlı da var, heyvan, həşərat qorxusu. Yəni, bir çox sahələri, ən çox rast gəldiyimiz sahələri əhatə edir. Hətta burada 8-ci suala fikir verin, anandan qorxursan mı? Ona görə biz bu testi ilk gün etsək, o sizə, sizlə ki, o güvən o bağ yaranmayıbdır, sizə tam olaraq güvənmədiyi üçün və düşünür ki, siz gedib onu anasına bu haqda məlumat verərsiniz. Ona görə o sizinlə bunu bölüşməz. Tam sizə inansın, görsün ki, siz etibarlısınız, heç kimə sözü daşımırsınız, demirsiniz və onunla sizin aranızda qalır. Ondan sonra sizə bunları inanın ki, deyəcəkdir. 31 sual. Siyahdakı qorxuların 6-15 arasında olması normal olaraq qəbul edilir. Yəni, buradakı 15-ə qədər sayda qorxulanılması normaldır, amma gördünüz ki, tutakiyyətdə 10 dənə suala qorxum var deyibdir, amma onların əksəriyyəti qara evdədirsə, yəni mütləq siz onu işləyin. Və ümumiyyətlə, bu mövzu elə mövzudur ki, mən testi özüm üçün məlumat olaraq bilirəm və sonra nəticəni dəyərləndirmək üçün istifadə edirəm. Amma mən orada tutaq ki, şiddətli bir qorxu belə görsəm, mütləq ondan işləyirəm. Çünki o şiddətin olmağı, yəni şiddətli olması onu narahat edir deməkdir və mütləq burada müdaxilə lazımdır. Art terapiyada qorxular, səhər burada kiçik toxunuşlar eləmişdik bu mövzuya. İndi yenə də biraz daha ətraflı danışım. Rəsim bizim üçün şuraltının ifadəsidir. Uşaq danışmaya bilər, uşaq sizdə nə isə gizlədə bilər, amma oradakı onun çəkdiyi, çizgilərə döktüyü, necə deyərlər o məqamlar
sizə məlumat verəcək. Sərbəst mövzuda deyə bilərsiniz ki, nə istəyirsən çək, bu A4 vərəqi sənindir. Hər hansı bir mövzuda, istədiyin bir mövzuda bir şəkil çək. Və ya konkret mövzular deyə bilərsiniz. Ailənin rəsmini çək, bağçanın, dostlarının, məktəbin və ya mənim qorxularım adlı mövzuda təklif edə bilərsiniz ki, öz qorxularını şəklini çək. Aşağıdakı məqamlar diqqət çəkməlidir. Əgər ümumiyyətlə rəsmin özü fəlakəti ifadə edirsə və ya orada qorxulu mövzu varsa və ya obrazlar varsa, o ümumi bu havası belə artıq sizə müəyyən fikir verəcəkdir. Və ya uşaq özünü başqalarından ayrılıqda çəkirsə, bu onun özünə qapanmasını ifadə edir və ya münasibət qurmaqdan, kiminləsə münasibət qurmaqda çətinlik çəkməsini, bununla bağlı qorxularını ifadə edir. Ən çox gözlər bizə informasiya verir, ştrixlənmiş, təzyiqlə çəkilmiş, qaralanmış və ya ümumiyyətlə boşluqda çəkilən gözlər, bunlar da bizə qorxunu ifadə edə bilir və bunu burada hansı obrazı kimi elə çəkibsə, ondan qorxunu ən çox da ifadə edir. Bəbəklər, göz bəbəkləri çox qaralanmış, çox böyük və ya qara eynəkdə çəkmək də qorxunu ifadə edir. Burada da bir neçə nümunə var. Baxın, birinci şəkildə, tam ağ şəkildə gözlər boşluqdadır, heç ştrixlənmə yoxdur, amma boşluqda çəkilibdir, bu da qorxunu ifadə edir. Gözləri qaralanmış bir xanım, gözləri boşluqda çəkilmiş bir xanım. Bunlar da qorxunun ifadəsidir. Yəni, bizə bu rəsimlər uşaq qorxur deyə əsas verə bilər. Amma heç zaman biz bir metodikaya görə, bir testə görə, bir rəsmə görə konkret olaraq nida ilə bu sizin uşaqda bu cürdür deyə bilmərik. Yəni, sadəcə testlər bizim üçün və ya rəsimlər bizim üçün yardımcıdır. Bu şəkilləri deyək ki, çəkdirdiniz, bu cür ifadələr var. Bu sizin üçün bir məlumat. Ümumiyyətlə, John Bowlby deyir ki, qorxu mayaqları var ki, uşaqlar haqqında məlumat verir. Yəni, siz uşağı müşahidə edirsiniz. Ən çox da valideynlərə təpşirir ki, 3-5 gün ərzində uşağınızı müşahidə edin və qeydlər aparın. Uşağınız bir boşluğa baxır və orada sanki nəzəri orada cəmlənir və orada gözünü çəkən kimi bir böyük yetkin insana baxırsa, əslində ondan sanki bir imdad dilir. Mən qorxuram, yəni mənim fərqimdə ol demək istəyir. İfadə etməyən uşaqlarda müşahidə ilə də bu kimi hallara rast gəlsəniz, burada narahat olası bir məqamlar olmağı var deməkdir. Sonra bir vərəqdə ümumiyyətlə uşağın narahatlarını qeyd et. Gün ərzində nevrozlərdə gərginlik var mı, yuxusunda bir pozuntu var mı, iştahında dəyişiklik var mı uşağın? Hər zamankindən daha fərqli şəkildə diqqətlə bağlı, diqqəti cəmləməklə bağlı çətinlik var mı, şikayətləri var mı və ya sizin müəllimlərin şikayətləri var mı? Bizim nağıl və hekayələrimiz olur ki, bunlar da bizə məlumat verə bilər. Samanyon kod dələ balası nağılını. Biz bunu təbii dəyişə də bilərik, özümüzdə nağıllar da icad edə bilərik dəyişdirməklə. Burada deməli, böyük bir ağacın oyuğunda, uşaqla başlayır, biri var idi, biri yox idi. Bir böyük ağacın oyuğunda dələ ailəsi yaşayırdı. Ana, ata və dələ balası. Bir gün güclü bir külək əsir və bu güclü külək dələ ailəsini oyuqdan yıxır. Ata dələ dərhal pəncələri ilə ağacın budağına yapışır. Ana cəld quyruğu ilə bir budağa özünü ilişdirib saxlayır, özünü beləcə qoruyur. Təkcə balaca dələ yerə yıxılır. Sual veririk. Səncə dələ balasına nə oldu? Bu sualın cavabında bu cavablar normal sayılır. O da ağaca dırmandı. O qorxdu, ancaq cəld anasının yanına dırmandı.
O qorxdu, ancaq cəld atasının yanına dırmaşdı. O, ata və anasını köməyə çağırdı və onlar dələyə ağaca çıxmaqda yenidən kömək etdilər. Fikir verirsinizmi? Yəni, hekayənin sonu faciə ilə bitmir. Hadisə baş verdi, onu uşaq qəbul edir, amma faciələşdirmir. Yəni, orada bir çıxış yolu tapır. Narahat olmalı olduğumuz cavablar isə bunlardır. Dələ yerə yıxıldı və öldü. Dələ yerdə tək qaldı və soyuqdan və ya acından öldü. Dələni hamı unutdu. Dələni canavar, tülkü, ayı apardı deyə bilər. Dələ yerdə yıxılıb qaldı, çünki o balaca və zəifdir. Yəni, burada çıxış yolu tapır, həll yolu tapır. Orada dələ aciz olaraq da qalır. Uşağın verdiyi cavablar həmçinin uşağın valideynləri ilə də münasibətini göstərə bilər. Yəni, uşaq belə də qəbul edir ki, tutaq ki, mən yıxılsam, atam mənə kömək eləməz. Bəlkə də çox məsafəli atadır buna görə. Yəni, bu cavablar da sizin beyninizdə bir sual işarəsi yaratsın. Korreksiya işinə girək, bu haqda danışaq. Seanslar. Qorxu problemini aradan qaldırmaq üçün təxminən 12-16 seans bizə kifayət edir. Bəzən bundan az da çəkə bilər, bəzən çox da çəkə bilər. Uşaqlarda da belədir, böyüklərdə də belədir, yeni yetmələrdə də belədir. Seanslar həftədə 1-2 dəfə 45-60 dəqiqə müddətində aparılır. Az yaşlılarda 45 dəqiqə, 50 dəqiqə tam normaldır. Amma 8-9-10 yaşından yuxarı 60 dəqiqə müddətində yorulmazlarsa davam edə bilərsiniz. Mütləq şəkildə səbəblər aradan, yəni biz ümumiyyətlə hər hansı bir problemə işləyiriksə səbəblər aradan qaldırmalıyıq, bunu unutmuruq. Sonra ailə ilə görüşlər olmalıdır. Bizim ailə, yəni bizim işimizin tərkib böyük hissəsi ailədən asılıdır. Ona görə ailə ilə görüşlər etməliyik. İlk seanslar qaranlıq düşəndə aparılmamalıdır. Çünki təsvir edin ki, uşaq gəlib, yenitmə gəlib qorxu ilə, biz o haqda danışdıqca o gərginləşir, özü də bunun haqqında danışdıq. İlk seanslar müddət ki, gərginləşəcəkdir o, narahat olacaq və qaranlıqda biz danışsaq, əgər uşaqda xüsusən tək qalmaq qaranlıq qorxusu varsa və ya kimdənsə, nədənsə qorxusu varsa, elə bayra bizim seansdan çıxan kimi o qaranlıq artıq onun üçün bir triggerə də hətta çevrilə bilər. Daha çox tətikləyə bilər və baxarıq ki, istədiyimiz nəticəni əldə etmirik. Ona görə ilk seanslar hələ ki, dayanıqlı olmadığı üçün yaxşı olar ki, qaranlıqda aparılmasın. Birinci-ikinci seansda nə edirik? Ümumiyyətlə, ilk seanslar hər zaman bütün problemlərdə adaptasiya xarakteri daşıyır. Mən oyun terapiyası baxımından, CBT əsaslı oyun terapiyasından gedəcəm. İlk etap orientasiya etabı adlanır oyun terapiyasında. Bu bir-iki seansımızı bizə bir-iki seans aparacaqdır. Uşağın rahat və yaxşı hiss etdiyi bir oyun. Hər zaman oyun terapiyası ritual oyundan başlayır, ritual oyundan bitir. Yəni, ritual başlama oyunumuz fərqlidir, ritual bitirmə oyunumuz fərqlidir. Tutaq ki, mən uşağa deyirəm ki, otaqda oyuncaqlar var. Bu oyuncaqlarla hər dəfə gələndə 3 dəqiqə, 5 dəqiqə bu oyuncaqlarla oynaya bilərsən. Hansı sən üçün maraqlıdır, hansı sən üçün xoşdur, onu seç. Tutaq ki, uşaq seçə bilər ki, mən tutaq ki, oyuncaqlardan istəyirəm futbol topunu sizlə oynayayım. Və ya deyə bilər ki, oyuncaq seçmirəm, amma hər dəfə gələndə sizlə kəlimə oyunu oynamaq istəyirəm. Yəni, oyun və ya oyuncaq. Ritual bitirmə oyunumuzda fərqli olacaqdır. Yəni, başlanma oyunumuzdan eyni olmayacaqdır. Başqasını seçə bilərik. Uşaq rahat və yaxşı hiss etdiyi bir oyundan başlayırıq. Sonra duyğu kartlarımız var. İndi onlardan bir iki nümunə göstərəcəm. Duyğu kartlar uşağın emosiyalarını ifadə edir. Gülməsini, ağlamasını, hirslənməsini və s. Yəni, digər bütün qorxmağını, təəccüblənməyini ifadə edən kartlarımız olacaqdır. Duyğular haqqında, yəni biz seanslara duyğular haqqında danışmağa başlayırıq ki, uşaq özünü artıq ifadə etməyə başlasın və bunun fərqində olsun ki, duyğular var və bu hər kəs üçün də normaldır.
Qorxmaq da normaldır, ağlamaq da normaldır, hirslənmək də normaldır, sevinmək də normaldır. Bütün hisslərin normal olduğunu ifadə etməliyik. Burada biraz duyğulardan danışdığımız üçün nəfəs məşqi edəcəyik, şar nəfəs məşqi. Mən bir ikisini çalışacağım sizə bu məşqlərdən bildirim. Şar nəfəs məşqi odur ki, yəni əlimizdə uşağa deyirik ki, təsvir edək ki, əlimizdə bir şar var. Və burnumuzda nəfəs aldıqca uşaq böyüyəcək. Sonra sabit saxlayırıq şarı, çünki nəfəsi saxlamalıyıq. Və ağzımızdan üfürəlik uşağı sanki boşaldırıq. Yəni biz bunu bu cür canlandıracaq, əlimizdə şar var deyə edəcəyik. Nəfəs məşqlərinin ümumiyyətlə adını nə qoyuqsa qoyaq, necə ifadə ediriksə ifadə edək. Əsas məqzi, yəni mövzu məqzi ondan ibarətdir ki, biz burnumuzdan nəfəs alırıq, saxlayırıq və yavaş-yavaş ağzımızdan nəfəsi ötürürük. Bunu şarda da edə bilərik, bunu çiçək iyiliyirik deyib edə bilərik, indi rast gələcəksiniz slaytlarda. Və ya şar məşqi, digəri tutaq ki, bizim qarnımızda bir şar var, əlimizi sinəmizə qoyuruq və qarnımıza qoyuruq. Sinəmiz şişməməlidir, burnumuzda nəfəs alanda yalnız qarnımız şişməlidir. Bunu ifadə edəndən sonra əlimizi qarnımıza aparırıq və qarnımızdakı şarı şişirdik. Burnumuzda nəfəs aldıqca qarnımızdakı şar sanki şişir, sonra yəni saxladıq və etdikcə qarnımız yerinə qayıtdığı üçün şarı da sanki havasını tamamilə boşaltmış olduq deyə şahla oyun şəklinə gətirmək daha məqsədə uyğundur. Ev tapşırığı verir, çünki biz kognitiv behavioral terapiya, əsaslı olan terapiyasındayıq. Duyğu dedektiv olmaq, yəni həftə ərzində başqalarını müşahidə edirsən, kim hirsləndi qeyd elə, yaza bilən uşaqsa yazsın və ya balaca uşaqsa 5 yaşlıdırsa, 4 yaşlıdırsa, o yazmağı bilmirsə, ağlında tut, yadında saxlı, gəl dəfə bunu mənə danışarsan deyib, kimin hirsləndiyini, nəyə hirsləndiyini, üzündəki dəyişikliyi, tutaq ki, ata hirsləndi, qıpqırmızı qızardı deyib, gəlib maraqlı bir, hətta burada gülürük, danışırıq, çox maraqlı ifadələr olur, söhbət keçir. Belə olduqda uşaq özünü də artıq ifadə etməyə başlayır ki, hə, ata da hirslənir, belə qızarır, mən də hirslənəndə tutaq ki, əllərim əsməyə başlayır, nitkim donur və s. kimi artıq ifadələr gəlir bizə. Üçüncü, dördüncü seansda nə edirik? Bunları qeyd edirik ki, yəni siz hazır şəkildə bu seansları gedib tətbiq edəcəksiniz. Yəni bu seanslar sizə, bu daha doğrusu, sizə çox asan bir yol göstərir ki, qarşınızda seans və seans tətbiq etmək üçün materialınız olsun. Oyun və söhbətlə başlayırıq hər zamanki kimi, çünki rahat olmalıdır, rahat özünü hiss etməlidir. Ev tapşırığını müzakirə edirik, duyğu dedektivi mövzusunu. İkinci etap terapevtik oyunlar etapıdır. Üzləşdirmə, burada üzləşdirmə texnikasını istifadə edəcəyik. Üzləşdirmə texnikasında hekayə danışırıq və ya oyuncaqlarımız varsa əlinizdə onları rollara sala bilərik. Uşaqdan soruşursunuz ki, tutaq ki, deyək, sizin ailə qrupunuz var, kirpi ailəsi, dələ ailəsi, bunların yəni figurları var sizdə və ya bizdə həmçinin var insanlar ailəsi, amma heç bir mimika yoxdur. Yalnız gözlər taxtadan hazırlanmış kuklalardır. Heç bir ifadə yoxdur. Gülür mü, ağlayır mı, təəccüblənir mi? Heç bir ifadə yoxdur. Sadəcə gözlər var. Onu ifadənin mimikasını, emosiyasını, duyğularını uşaq bizə deyir. Ona görə biz ona təsir etməmək üçün ona gülür və ya ağlayan ifadələr çəkməmişik. Başlayırsınız nağıla, gəl sənə bir hekayə danışım. Tutaq ki, uşaq seçdi ki, dovşan ailəsini istəyirəm. Biri var idi, biri yox idi. Bir ata, bir ana, bir uşaq var. Bir dovşan balası vardı. Əgər biz dovşan balasından başlamışıqsa, uşaq bunu seçibsə. Və burada çalışın, uşağın ailəsində necədirsə, siz də o cür tərkibdə olan o sayda heyvanlar seçəsiniz. Yəni, tək qardaşı varsa, deyə bilərsiniz ki, bir də başqa iki dovşan balası var idi. Biri qız idi, biri oğlan idi, belə deyə bilərsiniz.
məsəlin pasientinizi ifadə edirsən. Onlar bir gün meşəyə gəzməyə getdilər və bütün gün əyləndilər. Ata kök tapdı, ana tutaq ki, gətirdi, süfrəni düzəltdi, onlar gedirlər, balaca dovşan oynadı, əyləndi və s. Bir də baxdılar ki, qaranlıq çökür və onlar evə getmək üçün artıq gecikiblər. Ata dovşan dedi ki, mən indi özümdən çadır gətirmişəm və ya deyə bilər ki, mən indi burada bir yuva düzəldəcəm, biz orada yatacaq. Ata yuva düzəldir və ata başını qoyan kimi yatır, ana başını yastığa qoyan kimi yatır. Yeganə olaraq balaca dovşan nə qədər yorğun olsa da başını bu tərəfə qoyur, o tərəfə qoyur, yerini dəyişir, amma yenə də yata bilmir. Səncə bu dovşan nə üçün yata bilmir? Sualını veririk. Orada artıq uşaq, demək olar ki, əksəriyyəti özünü ifadə edəcəkdir. Yəni, yata bilmir, ona görə ki, o qaranlıqdan qorxur və ya yata bilmir, ona görə ki, o fikirləşir ki, canavar gələr onu yer kimi ifadələrə rast gələcəksiniz. Əslində isə uşaq məhz bunlardan qorxur deməkdir. Bəli, əgər belə bir ifadə istifadə elədi, deyək ki, uşaq dedi ki, qaranlıqdan qorxduğu üçün yata bilmədi. Hə, ola bilər, bəzi dovşanlar var ki, bir çox dovşanlar var ki, ona qaranlıqdan qorxur. Mütləq bunu ifadə edir. Yəni, doğrudan mı o nədənsə qorxur, qaranlıqdan qorxur deyə heç bir şəkildə təcrüb ifadə, yəni emosionallıq olmayacaqdır. Belə etsək, uşaq yəni, davamını gətirməyəcəkdir. Belə ifadə etdi, dedi ki, qaranlıqdan qorxur. Bəzi dovşanlar qorxur. Hətta bəzi uşaqlar da qorxur qaranlıqdan. Elə deyil mi? Yəni, qorxu normaldır, adidir, hər kəs qorxa bilər. Bəzi uşaqlar da, hətta yeni yetmələr, bəzi, hətta böyüklər belə qaranlıqdan qorxa bilər deyib uşağa yönəlir. Bəs sən necə, sən nədən qorxursan deyirsiniz? Adətən o başqaları da qorxur dediyimiz üçün uşaq dönüb deyə bilər ki, hə, mən də arada qaranlıqdan qorxuram, tək qalmaqdan qorxuram, tək yatmaqdan qorxuram deyir, geri dönüş edəcək. Aha, bunu da qəbul edirsiniz, yenə də davam edirsiniz. Gəl hekayəmizə qayda. Səhər oyandı və dovşan gördü ki, bütün gecə yuxusuz qalıb, narahatdır və özünə söz verdi ki, bu narahatlıq onu bu qorxusunu həll etməyə yönəltdi. Yəni, burada sizin də biz sizinlə nəyə gətirmək istəyirəm söhbəti. O qorxunun onda yaratdığı narahatlığın fərqinə varsın və cəhd eləsin, könüllü olsun ki, mən bunu aradan qaldırım. Dovşan görürsünüz, gecə yatmadı, səhər bütün gün yuxusuz oldu, halsız oldu. Bütün gün o gözəl istirahət, piknik, dincəlmək onu demək olar ki, narahat elədi. Yəni, daha doğrusu ondan heç zövq ala bilmədi. O narahatda o qorxu ona zövq almağa imkan vermədi. Deyib, uşağı da həvəsləndirir ki, bunu desin. Və sən necə, biraz öncə qorxun var idi, dilə gətirmişdin ki, mən də qaranlıqdan qorxuram. Sən də öz qorxunu aradan qaldırmaq istəyərsən, uşaq deyib ki, hə, mən də istəyərəm. Onda gələn dəfə bu hekayənin davamını sənə danışmağımı gözləyərsən. Belə danışdıqmı, uşaqdan razılığını alırsınız, yəni gələn dəfə bu hekayənin davamını sənə danışımı, o dovşan necə bu qorxuya qalib gəldi. Uşaq həvəsli olacaqdır ki, bəli danış, yəni gələn dəfə bu hekayənin davamını danışarsın. Çünki dovşan ona qalib gəldi və həyatı daha rahat oldu, gecələr qorxmadı və getdiyi hər piknikdən, hər tətildən, hər istirahətdən tam zövq aldı. Bunları da dilə gətiririk və artıq bu üzləşdirmədir. Yəni o kənardan özünü gördü, problemini gördü, o problemin onda həmin testi, biraz öncəki iki testi ki var idi, qorxuları bir daha doğrusu, onu burada tətbiq edirəm, 3-cü, 4-cü seansı. Artıq görürəm ki, uşaq mənə rahatdır, yaxındır. Duyğularımızı bir öncəki seanslarda öyrənmişdik. Bu duyğuların bədəndəki təzahürləri var. Bu uşaqda da belədir, böyükdə də belədir. Bu duyğuların bədənindəki yerini tapırıq. Yəni, tutaq ki, sən hirsləndin. Axırıcı zəhmə nəyə hirsləmişsən? Tutaq ki, qardaşım məni itələdi, onu hirsləndim. Bunu, bu hirsi bədənində harada hiss edirsən? Deyə bilər ki, məsələn,
Sanki başımın bu hissəsində, arxa hissəsində hiss eləyirəm, bir istilik gəlir və ya ürəyim çırpınır sanki. Bədənimizdə bunu mütləq qeyd edirik. Uşaqlarda biz bədən formasında insan çəkirik, bədəni ilə birlikdə, yəni bütün detalları olan cizgilər, yəni kölgə ola bilər, belə deyim. Və bunu harada istəyirsən, başında mı, orada işarə eləsin, hətta bu rəngi sənin qorxun nə rəngdədir? Deyə bilər ki, mənim qorxum tutaq ki, sarı rəngdədir, qırmızı rəngdədir. Bunu bədəndə harada hiss edirsən, orada da çək. Tutaq ki, ürəyimdə hiss edirəm, oranı sarı ilə işarə edəcəkdir. Və balla qiymətləndirmək. Bu, səni nə qədər qorxudur? Tutaq ki, mənim it hücumları əskən məruz qalmışam və itdən qorxuram. Bunu 0-10 bal arası şqalada qiymətləndirməliyəm. Termometr, uşaqlarla biz termometr edirik, ki, 0-10 bal arası. Slaytımı kim yazır? Yoldaşlar. 0-10 bal arası, deməli, balla qeyd edirik. 0 odur ki, məni heç narahat eləmir. Burada şiddət, yəni qorxunun şiddəti artdıqca yuxarılara doğru gedir. 10 bal odur ki, məni həddən artıq çox narahat edir, həddən artıq çox qorxuram. Və orada da digər 7-8 bal var, yəni bütün ballar var 0-dan ona qədər nə dərəcədə qorxudur, onu qeyd eləsin. Nəfəs məşqini veririk. Nəfəs məşqlərindən burada borucuq yazmışam. Bunların üstündə çox durmayacağım. Siz bunları müxtəlif formalara salıb, rollara girib uşaqlarla rahatlıqla edə bilərsiniz. Ev tapşırığı veririk. Həftə ərzində yaşadığı bir neçə qorxunu qeyd eləsin və duyğularını, bədən duyğusunu da qeyd eləsin. Həmçinin sadını, yəni balını tapsın. Bu məni tutaq ki, it gördüm, bu məni nə qədər qorxuddu, bədənimdə harada hiss elədim, bu məni 9 bal qorxuddu və ya anam digər otaqdan ani olaraq qışqırdı, bu məni 3 bal qorxuddu, bədənimdə tutaq ki, ürəyim tez-tez döyündü, ürəyimdə hiss elədim kimi qiymətləndirmələr edilir. 5-ci seansda düşüncə, duyğu, davranış. Yəni biz hər zaman bilirik ki, 3D deyirik. Yəni bu 3D bir-birinə bağlıdır. Düşüncəmiz, davranışımız, duyğumuz. Düşüncəmiz, duyğumuz, davranışımız. Bunlar hamısı bir-birindən bağlıdır. Konkret misallar üzərindən gedə bilərik. Gedə bilərik. Tutaq ki, deyirik ki, iki dənə hadisəyə sən də bir başqa uşaqda baxır. Tutaq ki, nə deyək? Tutaq ki, kimisə boğulma, su qorxusu var. Sudan boğulma, dəniz qorxusu var. Getmiş dəniz kənarına təsvir elə. Dostun və sən getmisən, o dənizə baxanda nə hiss edirsən? Əgər mənim orada bir travmam olubsa, qorxum varsa, mən deyəcəm ki, düşüncəm nədir? Tutaq ki, orada boğula bilərəm. Suya girsəm, boğula bilərəm. Duyğum nədir? Qorxu, həyəcan, narahatlıq. Davranışım nədir? Suya girmirəm və uzaqlaşıram orada. Dostum nə düşünür? Gəl onun haqqında düşüncəni, duyğunu təhlil edək, davranışı təhlil edək. Dostum tutaq ki, dənizi çox sevir. Düşüncəsi nədir? O suya girəcəm, rahatlaşacağım. Duyğusu nədir? Rahatlıq, sevinç, xoşbəxtlik. Davranışı nədir? Tələsərək dənizə doğru irəliləməsi, can atması. Belə. Yəni, biz bunu təhlil edərkən həmçinin deyirik ki, ümumiyyətlə, qorxu məsələ də canlıda da bildirdim. Bir növ düşüncədir. Yəni, mən onu necə düşünürəm, necə görürəmsə, reaksiyam belə olacaqdır. Onun mənə təsiri də o cür olacaqdır. Ona görə düşüncəni dəyişməyə çalışacaq. Qaranlıq otağa girdim. Mən düşünürəm ki, bura qorxuludur, nəsə baş verəcək məni, kimsə tutacaq, arxamda kimsə var, təhlükəlidir. Amma o düşüncəni dəyişəndə ki, qaranlıq otaqdır, yəni mən oradan əşyamı götürəcəm, çıxacam, burada yad insan yoxdur, yad biri yoxdur, başqa varlıqların olmağı mümkün deyil, real deyil. Yəni o düşüncəni dəyişəndə və ya qaranlıq otağa gir, orada tutaq ki, ən çox sevdiyin dostunu fikirlər, onunla ən maraqlı məcraların haqqında düşün, tətilin haqqında düşün desək, düşüncən həmin, yəni məkan həmin məkandır, o da qaranlıq idi, bu da qaranlıqdır. Qorxunu düşündüyü üçün qorxdu. Burada isə diqqətini yayındıracaq və həmçinin müsbət bir düşüncəni daxil edir. Yəni, xoş bir anlarını düşün dostunla. Artıq orada düşüncə dəyişdiyi üçün orada güləri zən çıxacaqdı. Halbuki eyni yeri idi. Və buna görə də
düşüncəylə, ya düşüncəni dəyişməklə mütləq nəticəyə vara bilərik. Və həmçinin düşüncəni dəyişməyə gətirəndə də biz məntiqi yəni tutmalıyıq ki, bu doğrudan da qorxuludurmu? Biraz öncə dediyimi tərifdəki qorxu, təhlükə sözünə diqqət edin. Əgər doğrudan da orada təhlükə varsa, hər birimiz qorxmalıyıq və çəkinməliyik oradan. Amma ki, orada təhlükə yoxdursa, yəni qaranlıqda heç kim yoxdur və mənə heç bir şey baş verə bilməz, onda bu düşüncəni dəyişməklə o təhlükənin olmadığına inanaraq qorxunu azalda bilərik. Qorxulu predimet haqqında danışılır və yenə də 3D üzrə qiymətləndiririk. Biraz öncə tutaq dedi, mən dəniz qorxum varsa yenə də 3D üzrə qiymətləndirdik. Relaksasiya məşqi veririk. Relaksasiya məşqi nədir? Yəni tutaq ki, bədən üzvlərimizi sıxırıq. Yəqin ki, deyəsən, Ayda xanım meditasiya eləmişdi. Bəlkə də orada relaksasiya məşqlərindən etməmişdiniz. Aha. Edilməmişdir. Tamam. Meditasiya da edə bilərsiniz və ya relaksasiya məşqləri, yəni bədənin hissələrini gərginləşdirirsiniz. Hətta bütün hissələri birlikdə. Yəni gözünüzü sıxırsınız, bəlkə sıxın, sıx, birdən aç. Yəni tutaq ki, gözünə sanki günəş düşür və sən gözünü sıxmaqla ondan özünü qoruyursan. 8-9-10 saniyə hansısa gərgin qalır və sonra boş buraxır, bir rahatlıq yayılır, nəfəs məşqini verirsiniz. Bədən üzvlərində həmçinin eyni ilə gərginləşdirir. Yəni, tutaq ki, əllərini sıx, əlində sanki bir limon var, sıx, onu şirəsini çıxartmağa çalır. Sonra at onu və rahatlaş, əlinə bir istilik yayılır. Bu, sənin bütün bədənin boyu bu istilik rahatlığı yayır, sakitləşirsən. Yenə də nəfəs məşqini veririk və sakitləşdiririk. Bədən gəlir. Çünki qorxu nədir? Qorxan zaman bizim bədənimiz də kilitlənir. Sıxılırıq, əzələlər bərkir. Ona görə bədəni də relaks vəziyyətinə, rahat vəziyyətə gətirmək lazımdır. Burada problemə yönəlik oyun veririk. Yəni tutaq ki, mənim qaranlıq qorxum varsa, biraz öncə dediyim kimi gedib bir hekayəni, hadisəni daha doğrusu deyək də, yaşadığı hadisəni düşünə bilər, gəlb onu bizə danışacaqdır və ya oyun veririk ki, qaranlıq otaqda, tutaq ki, qrupa da etməyələr, qaranlıq otaqda ən çox kim, tutaq ki, topları toplayıb gətirər. Həmin vaxt o otaqdan qorxan uşaq, inan ki, oyun şəklində bunu saldığımız üçün heç qorxmaq barədə düşünmür. Ancaq onun hədəfi odur ki, daha çox, hər kəsdən daha çox orada topları, o qaranlıq otaqda o topları toplasın və qalib gəlsin. Altıncı, yedinci seanslarda yenə hər zamanki kimi oyun və söhbətdən başlayırıq. Ev tapşırığını mütləq geri alırıq ki, nə geri dönüşlər edir. Müdaxilə, bu müdaxilə mərhələsidir oyun terapiyasında. Burada hekayədə, üzləşdirmədə necə edir? Onun qorxusu, qorxusunu gördü, kənardan gördü, bunun fərqinə vardı. Müdaxilədə isə konkret, bu hadisəni yaşamış biri ya uşağa çıxış yolu göstərməlidir və ya bu kimi sıxıntını yaşayan birinə kömək edən biri. Nağılımıza, hekayəmizə daxil olur. Yəni, tutaq ki, bayaqki elə mən doğuşan nağılından götürürəm. Bu doğuşan yolda gedərkən bir tutaq ki, bayquşa rast gəlir. Bayquş müdriklik əlamətidir də, xüsusiyyətini daşıyır deyə. Bu bayquş deyir ki, nə oldu? Doğuşanın əhvalı niyə belə pisdir? O deyir ki, mən tətilə getmişdim, biz dincəldik, amma gecə qorxum səbəbinə yata bilmədim deyə bütün əhvalım körlanırdı. Burada gəlir, bayquş ona deyir ki, gəl mən sənə kömək edim. Mən belə hallar, ya deyə bilər ki, özüm yaşamışdım bunu və çıxış yolu tapdım və ya deyə bilər ki, mən meşədəki bütün qorxan heyvanlara bu baxımdan kömək eləmişəm, gəl sənə də bir kömək eləyim, istəyərsənmi? Və başlayır artıq, yəni bizim qorxumuz nədirsə, əslində oradakı o müdrik bizik, psixoloqdur. Artıq burada biz hər seans etap, yəni birdən-birə yükləmirik ki, budur, budur. Nuriyə xanım, buradasınız, səsiniz gəlmir.
bunu edici, yani aha sesim işitilir. Bəli, indi gəlir, bəli, indi səsiniz gəlir. Bir dəqiqə gözləyin, internet düzəlsin, zəhmət olsun. Mikrofonda, aha, aydındır. Nuriyə xanım, görüntünüzdə donub. Yəqin ki, internetdə problem var. Bir neçə saniyə gözləyin, özünə gəlsin. İnternet. Söndürüm, bəlkə. Aldı mı hər şey, yoxsa yerimi dəyişim bəlkə? Əladır, görünür, səs də gəlir. Aydın. Bilik. Və etap etap o bunu necə aradan qaldıracaq, başlayırıq. Davam edin, normaldır səs görüntü. Gecikir biraz Nuriyə xanım. Elə bil ki, səsiniz indi düzəldi. Aha, hər şey əladır. Buyurun. Aha. Bu bir neçə seansa hissə işlənməlidir. Yəni, birdən-birə biz yükləməyəcək və mütləq deməliyik ki, bu qorxunu aradan qaldırmaq birdən-birə olmayacaqdır. Bəzən çətinliyimiz də olacaqdır, amma biz ən sonunda hədəfimizi bildiyimiz üçün, istəyimiz olduğu üçün buna qalib gələcək. Narahat olmaq çox asandır. Mən hər kəsə kömək eləmişəm və sən də bunu tez aradan qaldıracaq. Uşaqdır indi. Birdən onlar ki, hansısa bir tapşırığı, verdiyiniz tapşırığı uğurlu icra edə bilmədi. Və geri dönüşü mənfi oldu, onu da deyəcək ki, axı sən ona asantı demişdin, bütün motivasiyası, yəni demək olar ki, öləcəkdir. Ona görə çətinlikləri olduğunu, amma dedektiv metodu var, burada qorxusu ilə bağlı suallar veririk. Ən pis nə baş verə bilər? Və bu düşüncə nə qədər doğrudur? Yəni, tutaq ki, mən deyirəm ki, mən liftə minmirəm ona görə ki, tutaq ki, də nəsə baş verir. Liftin ipləri sınar və yerə düşərəm, ölə bilərəm, kimin düşüncələr deyə bilər. Başlayırıq bunu təsvir etməyə. Ən pis nə baş verə bilər? Bu düşüncə nə qədər doğrudur? Deyə bilər ki, lift qırılar. Bu düşüncə nə qədər doğrudur? Belə bir halla rastlaşmışammı? Belə bir halla rastlaşdığın kimsə olubmu, indi o nə vəziyyətdədir, kimi belə suallar verir. Buradan da sürətli keçirəm ki, vaxtımız azdır, bu suallar sizdə hazır olacaqdır. Yəni, bu nədir? O öz qorxusunu artıq məntiqli, dedektiv hər şeyə kör-körəmə inanmır, dedektiv yanaşır, təhlil edərək yanaşır, analiz edir və məntiqi şəkildə yanaşır. Biz də buna nail olmağa çalışırıq. Nəfəs məşqi kvadrat. Kvadratın 4 tərəfi var. 2 tərəfində, bir tərəfində daha doğrusu nəfəsi alacaq burnumuzla, bir tərəfində saxlayacaq, iki tərəfində yavaş-yavaş verəcək. Relaksasiya edirik. F tapşırığını veririk. Burada deməli, problemini necə həll edə bilərsən, onunla bağlı müzakirəyə keçirik və problemin asan, orta, çətin tərəflərini addım-addım yazırıq. İndi burada məsələ bir blank göstərəcəm, bir daha doğrusu xəmə, onun üzrə gedəcək. Qorxu nərdivanı var, onu quracaq biz. Deməli, qorxu nərdivanında görürsünüz, 3 dənə deməli, sütun var. Qorxularımızı yazacaq, çəkindiklərimi yazıram. Yəni, tutaq ki, mən nəyi götürək? Tutaq ki, itdən qorxuramsa, yazıram ki, həmin küçədən keçmək və ya iti olan dostum gilə getmək, itin səsi. Yəni, bütün bunları hamısını yazıram və narahatlıq səviyyəmi 0-100 bal arası və ya 0-10 bal arası qeyd edirəm. Tutaq ki, itin səsindən qorxuram 70 bal. İtin özündən qorxuram, 100 bal. Həmin küçədə hansındakı hadisə baş vermişdi, oradan keçmək, tutaq ki, 50 bal. Burada kör təbii şəkildə quracaqsınız, yazırsınız. Burada isə ən az narahat edəndən, ən çox narahat edən kimi, o balım az olandan, çox olandan kimi qeyd edirəm. Yəni, tutaq ki, 30 bal almışdım, telefonda itin səsini duymaq, oraya yazıram. Ən yuxarıya isə itin özünə toxunmaq, tutaq ki,
onunla ən yaxın məsafədə yerləşmək, bunu qeyd edirəm. Və 8-ci seansda biz ən asan sistematik duyarsızlaşdırma edirik. Yəni hadisəyə get-gedə az-az yaxınlaşırıq. O 30 bal, ən az bal dediyim 30 idisə, 10 idisə, 40 idisə ondan başlayacağam. Sistematik duyarsızlaşdırma nədir? Uşağın yaşadığı bir problem ən uzaq nöqtədən başlayaraq get-gedə yaxınlaşdırılır. Yəni tutaq ki, mən liftdən qorxuram. Birdən-birə məni liftə aparıb öyrəşdirməyi, yəni psixoloqun ora aparmağı ki, burada narahat olma qorxulu bir şey yoxdur. Get liftəmin, görəcəksən heç nə baş verməyəcək. Bu çox daha böyük fəsadlara gətirib çıxara bilər. O bizim ən sonuncu etapımız olacaq. Ona görə liftə yaxınlaşmaq və ya lift haqqında ümumiyyətlə hələ birinci danışmaq, rəsim çəkərək liftə uşağın minməsi, bu haqda danışmaq və ya liftə yaxın gedir, amma hələ liftə minmir, qayıdırsız seansınıza davam edirsiniz. Liftə tam yaxın gedir, düyməni basır, minmir liftə. Növbəti dəfə bunu əgər öyrəşdirsə, gedir düyməni basır, liftə daxil olur, sizinlə birlikdə çıxır. Belə-belə bu etap-etap işləyirsiniz və ya bir mərtəbə çıxır, düşür, pilləkandan gəlir, bir mərtəbə liftlə çıxır, bir mərtəbə liftlə düşür. Yəni, hamısını bunlar yəni, çox kiçik incəliklərinə qədər işləyirsiniz. Burada sistematik duyarsızlaşdırma orta səviyyə, bu dediyim hissələri daxil edəcəksiniz. Ev tapşırığı da verirsiniz ki, yəni həftə ərzində bunları et. Tutaq ki, mənim it qorxum varsa və orta dərəcədə, orta şkalamda orta dərəcədə addımlarım arasında liftdə, özür istəyirəm, itə tutaq ki, 10 metrə qədər yaxınlaşmaq və ya 5 metr yaxınlaşmaq həftə ərzində onu sınayacaqdır. 10-cu seansda sistematik duyarsızlaşdırmanın ən çətin addımlarına artıq gəlirik və bunları işləyirik, relaksasiya veririk. Üçüncü etap oyun terapiyasında müsbət mənlik duyğusu qazandırmadır, yəni resurs yüklüyürük. Artıq müəyyən mərhələyə gəlmiş və çətinə doğru getmişiksə, artıq biz ona qalib gəlmişik deməkdir. Bir dəqiqə baxın. Bu mərhələdə müsbət, yəni mən it fobiyama, it qorxuma qalib gəlmişəm və ya lift qorxuma qalib gəlmişəm. Mən amma uşağı gücləndirməliyəm. Məsələn, uşağı gücləndirmək nədir? Müsbət mənlik qazanmaq, onun müsbət keyfiyyətlərini dilə gətirmək. Əslində sən bilirsən, sən gözəlsin var, nə bilirsən, amma əsaslı şəkildə uşaqda bu varsa, onun müsbət xüsusiyyətlərini dilə gətirir. Qorxu nədir? Yəni, itə yaxınlaşa da bilərsən, bunu edə bilərsən. Deyil. Nuriyyə, səsiniz qırıq-qırıq gəlir. Nuriyyə xanım, eşidirsiniz məni? Müsbət dəyəcək, yəni həmçinin. Eşidirəm, mən bir dəqiqə yerimi dəyişəyəm. Aha. Mən buradan səsləniyim forum iştirakçılarına. İndi link göndəriləcək, narahat olmayın. Dəyişiklik olmayacaq. Açar söz nurdur, yadda saxlayın, amma qeydiyyat linkini dəyişib indi göndərəcəm. Biraz səbirli olun, zəhmət olmasa. Yeganə xan, bir dənə baxın, hər şey normaldır mı? Otağı dəyişdim mən? Bəli, səsiniz də yaxşıdır, görüntü də yaxşıdır.
Aha, 10-cu seansda, onda bir təkrar keçim bir dəqiqəli. 10-cu seansda biz gəldik, artıq demək olar ki, problemimizə qalib gəlmişik. Yəni, ən çətini belə sınamışıq. Və burada müsbət mənlik qazandırmağı çalışmalı və resurs yükləməli. Çünki o resursla o bundan sonraki qorxularına da qalib gələcəkdir və o qorxular, işlədiyimiz qorxularla üz-üzə gəldikdə daha güclü olacaqdır. Bunları edirik. Dördüncü etap oyun terapiyasında kontrol və sonlandırma etapıdır. Yoxluyuruq ki, doğrudan da mı bizim pasientimiz buna qalib gəlib mi? Burada da məruz buraxma, CBT-dən bizə tanış olan məruz buraxma texnikasından istifadə edirik. Və görürük ki, doğrudan da, hətta bilirsiniz də, mən seanslarımda da yəni ki, paylaşımlarımızda çox görüblər. Cücə, bizim videolarımızda cücələr var, bizim videolarımızda it var, müxtəlif heyvanlar görə bilərsiniz. Biz məhz o məruz buraxmanı ən son seansda edirik. Yəni ki, bir çox həmkarım da burada etmiş olarlar ki, doğrudan da mı görəsən ona toxunarkən, itə toxunarkən qorxusu olmur, yoxsa sadəcə gəldi dedi, biz onu yoxlamamış alınmaz. Parti veririk, bir balaca bir keksin üstünə bir şam qoyuruq, üflüyürük. Alqışlayırıq və sertifikatını təqdim edirik ki, aferin, yəni sən bu nöqtəsindən gələ bildin. Belə, ən əsas bunlardır. Və məsləhətlər, valideynlə biz işləyirik, valideynə məsləhət verəcəksiniz ki, heç vaxt uşağı heç kimdən, heç nəylə qorxutmayın. Qorxularını ifadə etməsinə imkan yaradın, sən böyük oğlansan, sən kişisən, sənə yaraşmır kimi ifadələr qətiyyən olmaz, ifadə etməlidir. Ümumiyyətlə, qorxunu aradan qaldırmaq üçün birinci onu ifadə etməlidir, ikinci onun haqqında çox danışmalıdır ki, adiləşsin. Üçüncü də biz gördünüz oyunlara çevirdik. Yəni, əslində, qorxunu gülüş obyektinə çevirsəz, yəni gülüşə çevirsəz oyunlarla, uşaq qorxusu haqqında düşünməyəcəkdir. Onu, o, həmin qorxu haqqında, o klon haqqında danışdınız, rəsim çəkdiniz, klonun şəklini, nə bilim, biraz, bəzən biz fata qoyuruq, başına fata qoyuruq, hündür ayqabı geyindiririk. Uşaq o qədər gülür ona və sonda ona əzirik, top eləyirik, atırıq birbirimizə oynayırıq, bir şəkildə məhv edirik, uşağın istədiyi şəkildə məhv edirik. O qorxuna da bu cür oyunlarla da qalib gəlmək mümkündür. Biraz tez-tez danışdım. Əslində bu uzun bir təlimin mövzusudur. Mən bunu Yeganə xanım 2 gün ərzində bu təlimi verirəm. Təbii əlavələrimiz çox olur. EMDR baxımından da texnikalardan da istifadə edirəm. Brain spotting texnikalarından da istifadə edirəm tədris zamanı. Amma biraz sürətli danışdım. İndi inşallah ki aydın olmuş olar. Aydın olmayan tərəfləri isə suallarda cavablandırım. Üzr istəyirəm Nuriyyə xanım, ekrana əlim dəymişdi, başqa bir şey gəlmişdi, ondan çıxırdım. Hər şey aydınlı, çox gözəl izah etdiyiz. Vaxtımız da az olduğuna görə elə tez-tez başa salmağımız daha gözəl oldu. Nuriyyə xanım, əgər sizi yormamışıqsa, vaxtınız varsa, suallara da cavab verə bilərik. Buyurun, buyurun, yəni xanım, əlbəttə. Onda mən xanımlar bir-bir suallarınızı açıram, səslərinizi açıram. Bayaqdan Ramka xanım ən birinci əl qaldırmışdı. Aktiv eləyirəm. Buyurun, səsinizi özünüz də açın, sualınızı səsləndirin. Axşamınız xeyir. Axşamınız xeyir. Sizi görməyə çox şad oldum. Çox gözəl izahlar verdiniz. Həqiqətən valideynlər üçün çox maraqlı, çox lazımlı bir məlumatlardır. Hər bir valideyn bunu bilsə, məli gəlir ki, bir çox şey düzəlmiş, tərif etmiş olar. Çox təşəkkür edirəm. Xoşdur, xoşdur. Sizdən bir, sizə bir sualım var. Deməli, oğlumun 11 yaşı var, 5-ci sinif istiyor. Ümumiyyətcə, çox ünsiyyətçil uşaqdır. Yəni, deysin, gülsün, danışsın, məsələn, qonaq gələndə hamını qarşılasın. Ünsiyyətə girmək sadəcə öz yaşıdları ilə biraz problem yaşayır. O da necə problem? Rus bölməsində oxuyur və necə deyim sizə, mən çox işidirəm ki, məsələn, öz yaşıdla, ümumiyyətcə çox bundan başlayın ki, çox həssas uşaqdır. Həddindən çox həssas uşaqdır. Məsələn, ona bir söz deyirsən, hər şeyi elə bir saf uşaqdır. Deyirsən, hər şey qəlbinə toxunur onun və
onunla mübarizə aparmaqdan oğlan uşağıdır da. Mən istəyirəm ki, məsələn, biraz bərk, məsələn, hansısa bir söhbətdə özünü göstərsin, hünərli olsun. Amma tam tərsinə, sanki onun xasiyyətindən mi irəli gəlir, yoxsa bu fobiyadır, bilmirəm, nədən yaranıb, onu da bilmirəm. Mən özüm də xəssas valideynəm, çalışıram uşaqlarımla dost kimi yanaşım, yəni ana kimi, ata kimi yox, qanun çərçivəsində yox, onları düşünərək, onların fikirlərini hörmətlə yanaşaraq da, yəni hər şeylərinə maraqlanıram. Sadəcə hardan qaynaqlandığını və ona nə cür davranmağımı bilmirəm ki, nə edim ki, o həssaslıq, məsələn, sinif yoldaşların arasında bir də görsə eşidirəm, deyir ki, biz nə deyirik? Oğlumun adı Vagifdir. Nə deyirik? Mama Vagif ağlayır. Biz sinifdə nəsə deyirik, o sırası ağlayır. Bunun o həssaslığını mən hətta onun müəlliməsi ilə də müzakirə etmişəm. Demişəm, evdə elə bir problemimiz yoxdur. Amma nəyə görə məhz sinifdə uşaq özünü evdəki kimi göstərmir? Orada özünü, necə deyim, hünərlini göstərmir. Məsələn, evdə biz nəsə deyəndə o çox rahat özünü izah edir. Mama, bu belədir, mama, belə, mən bunu istəyirəm, mən buna belə cavab vermişəm. Amma orada sanki ağlayır. Niyə, nədəndir, bilməm. Özünü mü gücsüz hesab edir? Özünü nədənsə zəif mi hiss edir? Bəlkə bir idmana mı versək, oğlan uşağı da yenə ki, etmir, ancaq üzgüçülə gedib. Bunu, necə deyim, özgüvənimi yaransın. Bax, nədən başlayacağımı bilmirəm. Ona nə cür izah edim ki, o sinifdə özünü, o hünərini göstərə bilsin, o öz həm yaşıdların arasında ağlamasın. Ən çox sevmədiyim də hal onun ağlaması. Yəni, o ağlayanda zaten başqaları artıq onu üstələməyə çalışır. Bu həmişə belə olur da, zəifi hər zaman tatalıyırlar, üstünə gedirlər. Amma uşaq özünü nə qədər bərk göstərsə, ondan çəkinirlər. Artıq cavab vermiş olur. Aydın, mən başa düşdüm sizi. Burada təbii ki, biz hər zaman olduğu kimi yenə səbəbə baxırıq. Nə üçün evdə rahatdır? Əslində, belə deyək ki, əksəriyyətimiz beləyik. Təbii halda biz evdə ən rahatıq ailə üzvlərimizlə. Çünki onların reaksiyalarını bilirik və heç vaxt onlar bizi nə etsək də səhvlərimizlə qəbul edəcəklər və imtina etməzlər bizdən. Amma sinifdə bu fərqlidir. Ola bilər ki, bəlkə də orada özünü ifadə etməkdə, yəni ağlamaq nə deməkdir? O da özünü ifadə etməyin bir tərzidir. Mən nitkimlə yox, yəni verbal olaraq deyil, qeyri-verbal olaraq, yəni bu cür ifadə edir. Bizim yəni məqsədimiz olacaqdır ki, yəni sən müdafiə edə bilərsən, deyə bilərsən, öz güvənlə bağlı ola bilər. İdmana isə əlbəttə ki, faydalıdır. Sözsüz, yəni özgüvənlə bağlıdırsa, idman onsuz da hər bir halda faydalıdır uşaqlara. Hə, yəni onun o sırf oğlanlar arasında, mən deməzdim qızlar, oğlanlar arasında bu münasibətini istəyirəm düzəlsin. Çünki o çox vaxt, bilirsiniz necə, çox kulturlu uşaqdır, necə deyim, tərbiyəli uşaqdır. Hər kəsə çalışır cavab verməsin. Bir, iki, üçüncüdə yığılır, məsələn, nəsə deyə bilir və o deyə bilməyəndə də və hətta bir də görsüz deyirəm, niyə sən ona cavab vermədin? Özüm dedim, mama, axı o mənlə yaşda balacadır. Amma mama, axı o başa düşmür, bax, belə mənə izahlar verir. Amma qarşı tərəfin qarşısında elə olmağı mənə təsir edir ki, sabah mən olmaram və yaxud da bir başqa bir hadisə olar. Özünü necə bu oturub ağlayasa deyil ki, hər bir məsələdə. Bu özünü göstərməlidir. Siz ondan yenə də söhbət aparın, özünü ifadə etməyinin doğru bir davranış olduğunu yaşından fərqi olmayaraq, yəni hürmətsiz etməyəcək, sadəcə fikrimi ifadə edəcəm, mənasında o fikrini ifadə edəcəkdir. Bunu yəni aşılayın ona, sən kiməsə hücum eləmirsən, kimsə döymürsən, sadəcə özünü müdafiə eləmək üçün biz müəyyən vaxtlar sözlərdən istifadə edirik, ən birinci də bunu etməliyik. Kimi yön göstərsəniz daha yaxşı olar. Tamam, çox sağ olun, təşəkkür edirəm. Çatda belə bir sual yazılmışdı ki, praktiki kitab məsləhətiniz var mı uşaqların qorxuları ilə bağlı? Aha, bu slaytı mütləq material olaraq çıxartsınlar və istifadə etsinlər. Üstə gəldən qorxu ovçusu kitabı var. Məsələn, orada da bir-bir seans-seans yazır ki, nə etməlisiniz, necə eləməlisiniz. Bir də Nuriyyə xanım, bir də bir sual var idi ki, qorxuları yazıb yandırmaq metodundan, yəni... Çox yaxşı, çox yaxşı. Mən biraz öncə ona qeyd edim ki, ən sonda uşaq onu necə məhv eləmək istəyirsə, o cür edəcəkdir.
Yəni kimisi deyir ki, mən tutaq ki, cırmaq istəyirəm, kim deyir ki, əzmək istəyirəm. Yəni tutaq ki, izləyirsəm unitazat atıb üstünə su basan uşaqlar var ki, bax getdi o. Və ya kim deyir ki, yandırmaq istəyirəm, edə bilərsən. Ən çox yaxşı. Bunu yani böyüklər istifadə edə bilər bu metodu. Böyüklər. Böyüklərdə də problemini, yəni məni narahat edən məqamı yazıram. Yaz, oxu yandır texnikası var. Yazıram ki, məsələn, bu baş vermişdi. Bir gün qalır, onu yalnız sonra mən özüm oxuyuram və onu yandırıram, atıram, cırıram, necə istəyirəmsə məhv edirəm. Tamam, növbəti sualımızı ala. Məltəm xanım, buyurun, səsinizi özünüz açın, zəhmət olmasın. Axşamınız xeyir, səsim gəlir. Bəli, buyurun. Aha, Nuriyə xanım, sizi narahat edirəm. Deməli, mən nə ilə bağlı? Deməli, mən özümlə bağlı bir sualım əslində. Güləcəksiniz bəlkə də. 32 yaşım var. Mən uşaqlıqdan bəri özümlə gətirdiyim səbəbini bildiyim, hansı ki, indi yadımdadır o qorxularım. Mən o qorxularımla bağlı adətən qorxuram. Həftədə bir dəfə, üç gündən bir filan qorxuram. Bu, yəni, mənim bacım uşaqlarına, qardaşım uşağına hansı ki bizə gəlib gedirlər, artıq onlara da çöküb. Mən qorxutmuşam onları. Onlar mənim qorxub qışqırmağımdan, yatanda qışqırıb durmağımdan, məsələ, pişikdən, onlar əvvəl pişiklə oynayırdılar, mən pişiyi görüb qorxmağımdan, hansı ki çox möhkəm sarsıntı keçirdirəm, baş ağrım olur, qusmam, qızdırmam qalxır. Onlar da artıq başlayıblar mənim tərzdə qorxmağa. Mən bunu necə yenə bilərəm? Yəni, özümdə yenim, yoxsa onlarda başlayayım, özümdə daha bunun yolu yoxdur. Yox, siz özünüzdən başlayın. Məhsəm xanım, özünüzdən başlayın. Yaşla bağlı deyirəm ki, yəni, bunlar mümkündürmü ki, məndə bu yaşdan sonra o qorxuları yenmək? Sözsüz, hər yaşda mümkündür, Məhsəm xanım, sözsüz ki. EMDR terapiyayla çox qısa müddətə nəticə alarsınız. Brain sponginglə çox qısa müddətə nəticə alarsınız. Aha, siz böyüklərlə də işləyirsiniz? Mən böyüklərlə də işləyirəm. Bir də məncə forum mütəxəssislərindən də var böyüklərlə işləyən. Bəli, mən özüm də işləyirəm. Aha, aydındır. Bir də mən səbəbini bildiyim qorxudur ki, o hansı ki mənim yadıma düşür. Müxtəlif meditasiyalardan sonra yadıma düşüb ki, o filan qorxuydu. İndi yenə kimdə eyni mövzu üzrə qorxuram. Yəni, o səbəbini bilirəm. O neçə seansdan sonra, yəni məndə o gedər. Biraz səbirsizəm. İndiyanla tez gedər. Amma ki, konkret deyə bilmərik. Kimdəsə 3 seansa, kimdəsə 5 seansa. Aha. Yəni, belə ola bilər. Amma şiddəti azalar. Şiddəti azalar, aydın. Çünki çox dəhşətli qorxuram. Yəni, uşaqlara ki, belə təsir edə bilmişəm. Adətən uşaqlar qorxmalıdır. Mən təsir edəmişəm uşaqlara. Yəni, uşaqlarda təzə-təzə yaranıb. Onlarda da, yəni, bir-iki seansa özümdən gətirsəm, onlarda belə gedər, yəni. Bəli, narahat. Onlarınki daha tez gedər, çünki o öyrənilmişdi. Amma hadisəni siz yaşamışsınız və sizdə uzun müddətdir. Onlar da həm öyrənilmişdir model olaraq onu sizdən alıblar, həm də ki, qısa müddət ərzində, yəni qısa yeni olduğu üçün daha tez aradan qalxar. Sizdə isə məhz həmin hadisə işlənəcək. Biraz öncə dedim, o həmin hadisə triggerlər, yəni nələr tətikləyir, onlar işlənəcək. Ondan sonra o digər ki, budaqlanmış qorxular var, onlar da yavaş-yavaş azalacaq. Aydındır. Çox sağ olun, xoş oldu. Sağ olun. Oldu, sağ olun. Deməli, Səmədova Süsən xanım, buyurun, səsinizi açıram. Özünüz də açın, səsləndirin. Sağ olun. Axşamınız xeyir olsun. Buyurun, eşidirik. Anamdan qabaq demək istəyirdim ki, bu qorxunu analar yaradılar uşaqlarda. Yəni, bu belə istənim mədən uşaq əlinə qarışqa götürəndə, bir də görsən qarışqa götürürlər, uşaq ana qışqırır, at yerə, at yerə, belə bir şeylər. Bir də xanıma sual vermək istəyirdim ki, biz onu, o evlər vardı, qırmızı ev, qara ev. Biz neçə yaşdan uşağın qorxularını oraya yerləşdirəcəyik? Neçə yaşdan? Yox, neçəinci dəfə, seansa neçəinci dəfə gələndə? Üçüncü, dördüncü seansda. Elə uşaq var ki, ilk seansdan sizə, ilk seansdan deməyim, ikinci, üçüncü seansdan sizə öyrəşər. Gördünüz ki, artıq öyrəşir və sizlə bölüşür, onda artıq o testi eləyə bilərsiniz. Əsas şərt öyrəşməkdir, yəni sizə öyrəşsin, sizə inansın və sizin yalnız özünü rahat hiss eləsin ki, qorxuları etiraf eləsin və danışsın. Növbəti sualınıza keçək. Aygün xanım, səsinizi açıram. Buyurun, özünüzü açın səsinizi. Sualınızı səsləndirin. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun.
Nuriyə xanım, mənim sizə sualım elə bayaq slaytda yazılan bəzi məqamlarla bağlıdır. Orada sonuncu seanslarda çiçək nəfəsi, dovşan nəfəsi, istişar nəfəsi kimi texnikalar var idi. Bunların mahiyyəti və bir-birindən fərqi nədir? O mənə maraqlıdır. Əslində məqs eynidir. Dediyim kimi, yəni texnika eynidir. Burnumuzda nəfəsi alacaq, saxlayacaq. Yəni tutaq ki, 3 saniyə nəfəsi alırıq, 3 saniyə saxlayırıq, 6 saniyə veririk və ya 5 saniyə burnumuzda nəfəsi alırıq, 5 saniyə saxlayırıq, 10 saniyə nəfəsi veririk. Sadəcə onlar uşaqlara oyun şəklində keçirilibdir, oyun şəklində salınıbdır. Amma əslində eyni işi görür, sadəcə birində burnumuzu gəyək ki, bir çiçəyə tuturuq, çiçəyi təravətini çəkirik içimizə, sonra da ağzımızdan üflüyürük, ləçəkləri tərpənir. Yəni bunu bir rollara salırıq, belə deyək də, oyun şəklində salırıq. Aydındır, çox sağ olun. Növbəti sözü da verim. Deməli, Gürşad xanım, buyurun zəhmət olmasa səsinizi açın. Açdım səsinizi. Gürşad xanım, siz də səsinizi açın. Açdım. Axşamınız xeyir. Axşamınız xeyir. Çox sağ olun. Yenə də həmişə kimi, yəni bu gün də çox şeylər öyrəndik, çox böyük bir məktəbdən keçdik. Təşəkkürlər. Və hətta mənlə bərabər qızlarım da yanımdadır. Birdən 12 yaşı var, 10 yaşı var. Onlara sual verdim ki, Nuriyə xanıma sual vermək istəyirsinizsə deyin, sizi narahatlayan şey varsa Nuriyə xanıma verək sualı. Bərabər oturub dinlədik. Və onların sualı bu oldu sizə ki, iki qızımın ikisi deyil. Birinin 12 yaşı var, birinin 10 yaşı var. Və əvvəlcədən dedim ki, çox sağ olun. Əvvəlcədən deyim ki, Nasımam ailədir, bizim ailə. Yəni bunu biləsiniz ki, sualla bağlı bəlkə bir nəsə izah ola bilər. Deməli, qızlar ikisi də sual mənə dedi ki, mama, qaranlıqdan qorxuram və gecə yatağımda, yuxularımda düşüncələrimdən qorxuram. Elə bil ki, bir qadın var, qadının gözləri belə ağ işarır gecə yatağımda durub qorxanda. Yəni, o qadın mənə nəsə deyir, nəsə təhlükələməkdə qorxuram. Hər ikisinin belə bir şey olur. Yəni, buna nəsə bir əhəmiyyət geyindirmək olar mı, yoxsa bu yaş devrləri ilə asılı olan bir şeylər? İkisi də eyni yuxunu yəni deyir sizə. Ola bilər ki, bəlkə biri danışıb, digəri bilirsiniz də yuxu elədi ki, biz onun haqqında düşünəndə yenidən onu görə bilirik. Və ya kimsə danışırsa onu görə bilər. Bəlkə də o da təsirdən digəri də görmüş ola bilər. Bu ola bilər ki, hansısa bir baxdığı kinolardan, ya hansısa təsirləndiyi bir şeylərdən. Bir də ola bilər ki, soruşun, davamlı şəkildə olur, demər sizdə bu, yoxsa? Yox, mənə davamlı. Mən də hər gün qorxuram. Bax, mənim kiçik qızım həm çox aktiv bir qızdır, ümumiyyətlə çox belə pozitiv bir qızdır. Yəni, onun qorxmağını düşürür, yəni heç ağlıma da gəlməzdi. Amma indi sual verdi, sual verəndə dedi, davamlı şəkildə olur. Böyük qızda yox. Böyüğün 12 yaşı var. Zaten onun 12 yaşı yeni yetməlik devrinə görə haradasa bunu buna keçə bilirəm. Amma kiçik qız qayıtdı ki, davamlı şəkildə olur. 10 yaşında olan bir davamlı şəkildə olur. Yəni bu məni narahat eləyəcək tərəfdir, yoxsa yox? Qara evə yerləşdirər, qırmızı evə? Yox. Uşaqlar bilsin. Uşaqdan soruşun. Uşaqdan soruşun, zəhmət olmasa. Qara evə yerləşdirirsə, yoxsa qırmızı evə? Qara. Onda işləmək lazımdır. Çünki əslində belə də düşünmüşdüm. Çünki o hər gün o yuxunu görürsə, hər gün bu narahatlığı yaşırsa, əlbəttə ki, daha rahat yatması üçün, yuxuya getməsi üçün və bu düşüncələr hökm sürməməsi üçün təbii ki, işləmək daha yaxşı olardı. Bunlarla neynirəm? Yəni, mən bunlar yatanda pozitiv sözlər bunlara yazmışam ki, düşüncələri ilə bağlı gecə yatmamışdan qabaq o sözləri deyib yatsınlar hər gecə. Və xüsusi frekanslar hansı ki, musiqilərə qulaq asdırıram ki, işte, onlarda daha rahat yuxuya getmələr olsun, daha rahat olsun. Bilmirəm nə dərəcədə bunu düzgün eləyirəm, yanlış eləyirəm.
Yo, etsəniz yaxşıdır. Yatmağa yaxın bu kimi söhbətləri amma eləməyin. Bu neqativ söhbətləri ki, nə baş verdi, necə oldu. Heç vaxt yatmağa yaxın gedəndə belə söhbətləri aparmayın. Neqativ düşüncələr, yəni evdə, ailədə neqativ düşüncələr ümumiyyətlə yoxdur. Yəni kadrlar yığışdırmışıq. Neqativ, inkişaf cümlələr ümumiyyətlə yoxdur bizim evdə. Mən bunlarla yəni kadrlar onları yığışdırmışam. Sadəcə bilmək istəyirdim ki, hə, yəni bu təhlükə də artıq mənim narahat olub nəyisə bir siqnal verir bu mənə, yoxsa yox onu bilmək istəyirdim. Uşağın özünü narahat edirsə və bunu dilə gətiribsə, narahat olduğu üçün dilə gətiribdi, ona görə bunu işləmək daha yaxşı olardı ki, daha yaxşı. Ola bilər ki, müvəqqəti bir müddətdən sonra keçib getsin, bu yəni bu müvəqqəti yaşla bağlı. Ola da bilər, amma ki... Mən hər zaman deyirəm, yaşadığımız hadisələr, yaşadığımız qorxular, travmalar biz düşündüyümüz kimi çox da ötüb keçmir. O ya yığışır, ya bir yerdə qalır, ya həssaslaşdırır bizi və ya bədənimizdə hər hansı bir həssaslıq yaradır. Natamamlıqla bağlı olacaq bir tərəf ola bilər. Çünki yaş yarımıydı, yəni o bizdə ayrılıq söhbəti yaşayanda. Onu tam detallı artıq tədqiq etmək lazımdır, öyrənmək lazımdır. Nə olub, necə olubdu, nələr indiki həyatı necədir. Yəni, o bir hardasa bir saatlik ən azı diagnostika gərəkdirir ki, biz də sizə tutarlı bir cavab verək. Təşəkkürlər Nuriyə xanım, çox sağ olun. Sağ olun. Təşəkkürlər. Nuriyə xanım, daha neçə sual götürək siz deyin, ona görə açım səsləri. Əslində mən getməli idim artıq, çünki uşaqlarım... Hansın sualını götürək, tamamlayaq, olar mı? Son sual. Deməli, Cüzəli xanım, buyurun səsinizi açdım. Sual səsləndirək. Axşam Seyir Nuriyə xanım, çox sağ olun. Seminarların söhbətlərinizdə çox faydalandım. Sizə bir sual vermək istəyirəm. Demək, evladımın 2-3 yaşı var idi. O vaxta kimi evdə lampa yandırırdım. Yəni, gecələr işıqlar söndürəndən sonra lampa yandırırdım. Sonra artıq lampam xarab oldu. Yəni, fikirləşdim ki, ehtiyac olmayacaq. Heç daha da almadım, üstünə də düşmədim və işıqları söndürüb yatırıq. Yəni, belə vərdiş eləmişik, bütün işıqları söndürüb. Ondan sonra uşağımda qorxu başladı. Yəni, qorxu deyildi əslində, qorxu hiss eləmədim. Yəni, bu vaxt, indi 6 yaşı var, bu vaxtına kimi indi hiss elədim ki, demək, mənim uşağım həmən qaranlıqdan qorxurmuş. Məsələn, bir dəqiqəlik telefonu yandırırdım ya bu dilnika qoymaq üçün, ya neynəmək üçün. Gördüm ki, uşaq gözünü belə qaranlıqda sağa-sola baxır. Hər tərəf qaranlıqdır, biraz işıq yanıb, indi ortağa sola baxır. Dirdim ki, uşaqdır da, yəni bir şey olmaz. Mən həmişə ondan yaxın yatmışam, yanında yatmışam. O da mənə sığınırdı, yatırdı. İndi artıq 5-6 yaş var, qaranlıqdan dəhşət qorxur. Təzə körpəm dünyaya gəldi, bir dənə lampa, anam deyir ki, yəni mütləq almalısın, onsuz da alacaqdım, aldım lampa. Yəni, o kənd sayağı deyirdi ki, uşağa, körpəyə, yəni, üç hərflər filan dəyə bilər, ona görə lampa yandır. Amma mənə elə gəlir ki, ondan əlavə də uşağın qorxmaması üçün lampa yandırmaq. Yəni ki, biraz o haqda məlumat istəyirdim. Nə yaşına kimi, yəni sizcə məncə o qaranlıq qorxusunu mən mi eləmişəm onda? Yəni, o lampanı yandırmalı idim mi? Aha, indi neçə yaşı var? 5-6? Bəli, indi 6, tam 6. Əslində bu yaş dövründə qorxuları, qaranlıq qorxusunun olmağı normaldır. Sadəcə şiddəti çoxdursa, onda mütləq şəkildə mən tövsiyə edərəm ki, oyunlar oynayasınız. Yox, siz yaratmamısınız. Deyirsiniz ki, mən lampanı götürdüm, ona görəm oldu. Yox, əslində uşaq lampasız yatmalıdır. Hər kəsin evində lampa yoxdur, bütün ışıqlar söndürür. Çölün nə ışığı gəlirsə pəncərədən cüzi ışıq bununla yatırıq və ya müəyyən dəqiqədən sonra, 3 dəqiqədən sonra göz artıq azacıq da olsa, bir azcıq da olsa aydınlaşmağa başlayır qaranlıqda. Yəni biz hamı uşağını bu cür yatızdırır və biz də belə biz də bu etapdan keçmişik, belə deyim. Ona görə lampa söhbətinə görə siz günahkar deyilsiniz. Lampasız da yatmalıdır. Mən tövsiyə edirəm, oyunlar oynayın. Tutaq ki, qaranlıqda rəsim çəkək. O rəsim necə alınacaqdır?
tutaq ki də insan şəkli çəkirsinizsə, gözü başqa bir tərəfdə, burnu bir başqa tərəfdə gülməli, gülüş doğuracaq bir rəsim olacaqdır. Onun şəklinə salın, yəni bir nümunə olaraq dedim və ya qaranlıq otaqdan topları topla, əşyaları topla və ya qaranlıq otaqda gözünüzü bağlı, göz tam bağlı, əlinlə ancaq toxunaraq əşyaları hiss edərək bu nədir, bu topdur, bu karandaşdır, bu karandaş yonandır kimi oyunlar edin. Yəni bu oyunlarla qaranlıq qorxusunu aşmağa nail ola bilərsiniz. Yəni deyirsiz lampa bir o qədər şey eləm. Çünki dedim əgər böyük oğlumda bu səhvi eləmişəmsə balacamda bu səhvi eləməyim. Öyrəşdirmisiniz. Biz yaşındakı o öyrəşib ona, o lampaya öyrəşibdi sadəcə ki, yəni belə də olmalıdır. Heç, onun yanında dilə gətirməyin qorxu sözünü, nəsə qaranlıq və ya digər biraz öncə dediyiniz üç hərflilər. Uşaq orada da deyəm, mən açıq deyə bilmirəm. Yəni bu kimi ifadələri getkin işlətməyin onun yanında. Qaranlıq qəşəkdir, dincəlirik, xəstələnəndə, tutaq ki, başımız ağrıyanda, işıqlar sönülü olanda bu bizim üçün daha yaxşıdır. İşığın özü şuadır, kimi deyib, yəni qaranlığın müsbət tərəflərini də danışmaq daha yaxşı olar. Yaxşı, çox sağ olun, yaxşı. Bol bol oyun oynayın, bol bol oyun oynayın. Ən çox köməkiniz olacaqdır. Sağ olun, çox sağ olun. Sağ olun, çox sağ olun. Dəyərli vaxtınızı ayırdınız, dəyərli məlumatlar bölüşdünüz bizlə. Həqiqətən də praktik bir seminar oldu. Buna görə sizə minnətdarıq. Buyurun, son olaraq nə demək istəyirsiniz? Sözü sizə verim, sağollaşaq. Anamda nə demək istəyirsiniz? Uşaqlarınızı qorxutmayın, onları dinleyin, bol-bol oynayın onlarla. Çünki rəsim çəkmək, oyun oynamaq ən yaxşı vasitədir emosiyalarımızı ifadə etməyin. Bunlara yer verdikdə ən azından psixologa gedənə kimi bir köməyinizə çatar bu metodlar. Uşaqlarınızı sevin. Bilirəm ki, bizim cəmiyyət elədir ki, hamımız övladımızı çox sevirik. Amma onları dinləmək və onların hiss etdiklərini hiss etmək bu ən önəmlisidir. Çox sağ olun, Nuriyyə xanım. Çox təşəkkür edirik. Siz sağ olun. Sağ olun. Gecəniz xeyrə qalsın. Sabah görüşərik. Sağ olun.